خىتاي چەتئەل مەبلىغى مەنئى قىلىنىدىغان ساھە ۋە سودا لىنىيىسىنى ئازايتتى. خىتاي دۆلەتلىك تەرەققىيات ۋە ئىسلاھات كومىتېتىنىڭ سودا مىنىستىرلىقى بىلەن بىرلىكتە ئېلان قىلغان باياناتىغا قارىغاندا، چەتئەلنىڭ مەبلەغ سېلىشى چەكلەنگەن تىزىملىكى 33-تىن 31 تۈرگە قىسقارتىلغان. ئەركىن سودا رايونلىرىدىكى چەتئەل مەبلىغى چەكلىنىدىغان تۈرلەر بولسا 30-تىن 27-گە قىسقارتىلغان. Япония дәүләт мөдәфиә министрлыгының хәбәрегә караганда, Хитаеның Ляонин авамат кисе башчылыгындагы 5 пароход Япониянең Окинава белән Миякоджима арылы арасыдан үткән. Игеленешчә Хитаеның урыш аэропланлары ва тик учарлары сафар җарыянында кунуш ва учуш мәшкы кылган. Япония Дэңиз-Окьян мөдәфиә армиясының Эзомо кудыгычы әтерти башчылыгындагы пароход әтерти күстеш максатында районга әвәтилгән. Şimali Atlantik Əhdi Təşkilatı yeni bir qədəm taşlab, Moskova bilən sözləşinin işikini açdı. 13-ci yanvar bixətərlik məsələsində söhbətləşiş təklifini verdi. Rusiya bolsa bu məsələni oylayışıvatqanlığını bildirdi. Kremlin sarayı Rusiya bilən Şimali Atlantik Əhdi Təşkilatının söhbətləşişi əqilgə muvaffaq deyə baha verdi. Xitay yer şəhəri orbitsizdə quruvatqan Tiangong namlıq alem punktiga əvətkən Shinjo 13 namlıq süni həmraqdiki alem uçquçiləri 2-ci qıtımlıq boşluq səpirinə başlaqan. İgilənişə ola bu cəriyanda ayır plan bölmüsü, alem boşluqı və qatnaş sistemizini sınav qılgan həm də alem punktinin mexanik qoli və başqa maşınlarını işiltiş arqılıq vəzipi icra qılgan. Türkiye özünün tüncü devlet içi avtomobili TOG üçün Türkümləb işləb çıxırışqı təyarlıq qılmaqda. Türkiye taratqıllarının xəbər qılışçə işləb çıxırış liniyəsini orındış xizməti başlanğan bulub, zavudda xizmət qıladığan 62 maşina adam səpləndigən. Türkiyənin nişanı 2023-cü ili birinci pəsildə öz avtomobilini bazarğa səlişikən. Qatar bilan Falastin hukumatı G'azzadagi elektr stansiyasini tabiiy gaz bilan ta'minlashga qo'shildi. Qatar tashqi ishlar ministrligining G'azza qayta qurish komitetining torbetida Qatar bilan Falastin taraflari o'tirsida tushunish asosmasining imzolanganligi e'lon qilindi. Turkiya davlat to'ri TRT'ning xabar qilishicha, Turkiya qonunining alohida fuqarolik turi bo'yicha 95845 oqsoy turklari va 5836 uyg'ur turklari 2002 yildan keyin Turkiya davlat tavalligiga erishdi. Ichki ishlar ministrligining xabariga qaraganda 26681 oqsoylik va 19328 uyg'ur qonunlik turish huquqi bilan Turkiyada yashaydi ekan. Buning ichida 17997 uyg'ur uzun muddatlik turish ijozatnomasi, ya'ni muddatsiz turish huquqi berilgan.